arkadaşlar, izleyicimiz bize demişti ki, üzerini yağla, kere yağı ile yağla, hiss olanda tez gelir. Bakın dostlar, hakikaten de düz deyilmiş. Hemen izleyiciye teşekkürümü bildiririm. Allah var eylesin sizleri dostlar. Salam dostlar, hoş gördük her birinizi. Dostlar, bugün bir tort hazırlayırıq. İlk önce kremini hazırlayıram. Yarım litre kaymak, 250 gram tünd şokolad, 2 kurek kaşığı kakao, 2 kurek kaşığı şeker tozu. Qaymağı sivirik. Qaymaq qaynar olmalıdır ki, şokolad əritsin. Qaymağı tökdükdən sonra altını yandırmırıq. Sadəcə qoyuruq. Ərsin. Biskvitimizi hazırlayırıq. Biskvitimiz üçün bizə yarım stəkan su, yarım stəkan duru yağ, bir stəkan şəkər, 6 ədəd yumurta, stəkan yarım un, bir ədəd qabartma tozu, 50 qram kakao, yarım çay qaşığı da çam soda. Şeker tüpürüm. Kakaomu tükürüm. Biraz isidirik. Təxminən 3-4 dəqiqə ocaqda isidirik və altını söndürürük. Biskvit üçün hazırlayıram bunu da. Bir paket qabartma tozu. Çox dolu olmayan qaşıq. Çay soda. Bunu qarışdırıram. Yumurta, 3 kaşık şeker, mikserle ağırını da çırpırıq.
hazırladığımız kakaolu qarışımı. Он аз мог и цар не стоя, и да гуям за много. Əli zərdə soruşurlar ki, dükkanı niyə tökürsünüz? Mən sözünü izahləmək istəyirəm. Bizim yerimiz gələndə gülli yerdir, yəni saqqız torpaqdır. Tədricən hər ildirə Afrika vermişik, artıq torpaq olaraq demək olar ki, baxın. Torpaq artıq torpaqdır, tam mümkün tədricdir. Hər ili veririk, bu torpaqda havalıq yaradır. Tədricən torpağın altında çürüyür və torpaq başlayır, yəni elində desək qorğa kimi olmalı, yumşalır. Ona görə də bacarın, əgər əkiminiz kərtənli, saqqızı yersə də Afrikadan çoxlu verir, bəzə peyin verir, əkin hər il baxacaq torpaq artıq yumşalır. Здравствуйте, дорогие наши подписчики. Некоторые наши подписчики на нашем предыдущем видео увидели, что мы всыпаем на землю опильку. Спрашивают, это для чего. Опилька смягчивает землю. У нас земля, так скажем, что очень был твердым. Мы каждый год высыпали так опильку. Теперь посмотрим, как он стал мягким. Опилка гниет под землей и каждый год становится очень мягким и мягким. И поэтому, если у вас то же самое, высыпаете опильку побольше, побольше перед зимой, чтобы она, эта опилка там загнила, и у вас земля будет очень мягкой. Şaflov hazırlayırıq dostlar, bir neçə izləyicilərimizin istəyi ilə. Dəyərli izləyicilər, hər kəsə yenə xoş gördük. Bütün videolarda biz rus dilində
Günel dediği resepleri tercüme edip biz mətbəx kanalıyıq və Azərbaycan milli dəyərlərini, milli mətbəxini və Azərbaycanın mədəniyyətini, ailə mədəniyyətini dünya çatdırırıq. Və bunu biz məcburi rus dilində deyirik ki, bizim olan belə deyək, əlimdə palçıqdır, mənədən gəldim. Bizim olan bizimdir də, dostlar. Bizim olan yəni bu yeməkləri, təamları, bizim milli mətbəxin, qədimi mətbəximizi öz adlarına keçirməsinlər. Rus dilində bilən bir çox xalqlar var. Özbəklər, taciklər, gürcülər və s. digər millətlər hamısı rus dilini bilirlər. Ona görə də rus dilində biz izah eləmək istəyirik. Дорогие наши подписчики, извините, я не русскоязычный, я учился со словаря, но я пытаюсь вам объяснить все, что азербайджанской кухне. Сегодня мы готовим шах плов. Это шах, то есть старинный, древний, это король, как в других странах называют король. У нас это шах, глава той власти. Шах... В то время шах это все такие плов. Это богатый, с длинным рисом готовится. Она, Гюнел, сегодня вам покажет, как это все делается. Я буду переводить. В рецепт у нас идет рис длинный. Порция 1 килограмм. Потом курага. Все шабалдан дейдилер, каштан. Şabal kaşlandır, değil mi? Artık kraska diyelim, şabal da kaşlandır. Evet. Recept nas idiyot kuraga, suhoy, любой fruktovoy, kislый fruktoy, это у нас alça и kaştan. Lug, soy, и дальнейший процесс я вам буду показывать. Очень вкусные блюда. А еще один килограмм. Ярм килоя, алтыздырым нәрсе. Ярм килограмм. Один килоя, ярм алтыздырым. Один килограмм рис идет полкило говядина и по вкусу можно баранина. Основное идет это говядина. Сейчас все процессы она будет делать, я вам буду переводить. Paçelin, balam paçelin. Bal da. Sen bir de kömü elədin. Yemen de paçelin. Hem de paçelin tek geldi. Tek baktı. Ayak. Ben geçsin. Kusur, bana sual verirler ki, niye soğan doğrayan da bunu çıkardasınız? Bunda ay şeklinde güzel görünüyor. Дорогие наши подписчики, я не буду все процессы проводить. Лучше вы посмотрите, какой процесс идет, как режется лук, как чего добавляется. Но по граммам я буду под видео написать описание. Что вот субтитры, что сколько грамм добавляется.
plovun içərisi üçün dostlar, şabalı 200 qram, 200 qram alça, 200 qram ərik. Sonra üzerine kaynar su tükürür. Soğançıya biraz tuz tükürür. Azca sarı tükürür. Yaxşısan, bura gəl bunu mən deyim sən kəs. Ay Samir, bana bir dənə ay kəs. Amma qazanın bir belə də. Qazanın bir belə. Yox, qazanın yox, lazım yox. Sənə burada deyir, amma hap bir belə. Bir dənə ay kəs, bir dənə də ortasında ulduz. Ulduz da öz ulduzumuzu 800 düşəli, hə, ulduz kəsim. Sabitim. Bak bak bak. Fırlanırsın şimdi. Thank you.
yarım stəkan da bilyonundan tökürük əti. Bilmiyən 10-15 dəqiqə dəm alsın. Bolumuzun suyu qaynayana kimi krem hazırlayaq. Qram yağdı. Hazırladığım şokoladdan krem hazırlayıram. Biraz buna sarı kök vururuz. Sarı kök vurduğumuz tarafı ters yana çeviririk. Buzları yan tərəfinə qoyuruq. Thank you.
həddindən artıq yağdırırıq, çünki qarada yağlıdır. İki dolu qaşıq malı tökürük. Hazırladığım suşon olurdan hər tərəfini gəzdirirəm. Bunun hündür yerini kəstim dostlar, ziyan olmasın deyə arasına qoydum. Əslində onu qoymurlar arasına. Bitki getməsin deyə qoydum. Üzəri çünki ortadan şokolad keçiririk. Biraz da şokolad əridirəm. Bir xörək qaşığı sadə malako tökdüm. Bir xörək qaşığı da qaynadılmış malako tökürəm.
qızmalı çıxırıq biraz. Dostlar, biraz ay ulduzum istədiyim kimi alınmadı. İnşallah ki, bir daha iki səfərdə yaxşı alınar. Наш плов уже готов, дорогие друзья. Это победа вот на стол так подается. Видим, что вот шахы вот так сделали. Ну, здесь у нас 1 килограмм, там, наверное, побольше сделал, вот так кушал. И шах там взял оттуда, кушал. Очень вкусные блюда, азербайджанское старинное, древнее блюдо. По нашему рецепту можете, вы сможете взять, попробовать и нам напишите результат, как у вас получилось. Кто будет приготовить, всем приятного аппетита. Шоколад. Üzerine kakao səpirik. Rəndədən keçirilmiş şokoladdır. Very good.
Buna vermiyor. Süzüm mü istiyorsun? Ucu bazı kesme, bir sene bundan da bazı kese. Biz süzüm de aldık. Kağırın burada hamsın için. Ha, değil mi sen? Ay, ben içiyorum sana, ama söyledim. Niye?